Ofisayt mağazalar şəbəkəsinin baş sponsorluğu ilə Qız Atası serialı başladı. Dörd qız atası, dörddə kürəkən evləri olur. Hər biri gözləyir, təkcə öz xeyrini nazı gizlədi, onların eybini. Biri saxtakar, biri qısqanan, lap havalanar burada qalan. Dörd qız atası, dörd də kürəkən evləri olur, onlara məskən qız atası. Yatır, haçan bağırsan yatır. Çingiz! Ay Çingiz! Çingiz dur! Nə qədər yatmaq olar? Dur, bu get iştah, bir özə bir üstab, nə qədər yatırsan? Tanmırsan, atamın evində bütün gün uzanıb yatırsan. Bir dur, get iştah, qurtulaq da bu evdən. Heyf! Heyf! Səndən sifət gördüm, üz gördüm. Mən yatıram bəyəm. Ha, bax görmüşsən ki, Çingiz adam balası kimi yıxılıb yatsın. Mən heç bax yatmıram, mən... Səhərə qədər düşünürəm ki, ailəmi necə saxlayım, yatır Çingiz. Hə, ailəmizin gələcəyini yata-yata düşünürsən, hə? Nə tər olur, bu Mendeleyev. Kimdir ki, Mendeleyev, adam ağı, adam nə dedir ki, Mendeleyev? Bu elementlərin dövrü sistemini yuxuda tapa bilir. Bənləsinə olan Çingiz ailəsinin inkişaf formunu tapa bilmir. Taxmışam, özə belə necə lazımdır taxmışam. Tələ şirkət açıram. Yenə? Bəli, özə nə şirkət? Nə? Adına bax, hey sən. Bəy balası rentekar şirkəti. Maşın kirayə verəcəm. Ay, vidadı, səhərdən səni çağırıram mı bu? Səhər yeməyin hazırdır. Düş, nə qədər sənin o kürəkənin Çingiz tosturan kimi zaftırqı yeməyib, üşüyə yola salım, get. Bazı. Hə. Axı, mən başa düşmürəm ki, sən niyə kürəkənlərin hamısını yığmışsan bu evə? Ötür yanı. Mən bilmirəm, mən qızlarımı onların ailələrinə gəlin köçürmüşəm, yoxsa onlar öz oğlanlarım mənim evimə gəlin göndərir. Vidadi, sənə bir söz deyəcəm, amma incimə. Sənin o yübliyindən sonra sən hər şeyə deyinməyə başlamsan, yaşın üstünə yaş gəlir, qocalırsan, ay Vidadi, qocalırsan. Sən kürəkənlər görməm səni, Vidadi, kürəkənlər. Qızı ananın, atanın üzünə həsrət qoyur. İldə ayda bir dəfə gələ ya gəlməyə. Ay nazı, mənim əlim pul gətirir deyə onlar hamısı yığışıqlar bura. Pərvanə şamın başına fırlanan kimi başıma fırlanırlar. Sabah mən pensiyaya çıxım, onlar da narahat olma. Ayda bir dəfə gələcəklər. O da mən pensiyalandı. Oy, deyinə, deyinirsən elə, bir köpək, bir... Yaxşı, o dəqiqə, nədir, tikə çörək yiyirdi uşaqlarım. Sən tanımırsan onları. Təsərbəysən, bizim villamız 8 mərtəb olacaq. İçərisində qəşəm evimiz olacaq. Məkizlər gələcək, bunu yiyirsən yemirəm, bunu götür, bunu gətir, bunu apar. Mən də qorxu eləyəcək. Ələ tənə onu deyirəm, maşınlarımız biri belə gedir, biri belə gedir, göydə belə gedir. Reytantımız olacaq, təyyarəmiz olacaq bizim, bəli, hər şeyimiz olacaq. İstəyirəm, basir içində də balıqlar suyucu da olacaq. Belə suyucu, belə iki dənə delfin çıxacaq, belə. Qoyuqı çıxacaq. Halilin, halilin, halilin. Halilin, deyən da, halilin. Sən ərəbcə bilirsən, ərəblərə maşın kirayə versin, nə deyib verəcəksən? Mən ərəb dilini niyə bilməliyəm, o gəl, mənim torpağımın öz dilini öyrəsin, Azərbaycan cürəsin. Hətə bapırmıq, bu bizim. İkincisi ingilisli nə üçündür? Deyəcəm ki, come here, come, rent car, rent car. Yaxınlaşacaq ərəb, deyəcəm ki,
Welcome, welcome to Red Car. Ha, deyəcəm ki, $300 no sale, no endirim. Sən də pulu qatdıyıb cibimə endirim. Min bərəkət. Noy. Da pişirdim sənə ye. Yaxşı. Çingiz, Çingiz. Çeçiyərsən yavaş ay bala. Keşi keşi ye. Çingiz yavaş. Yaxşı. O şirkətin adı nə olacaq ha Çingiz? Soruşma, heç soruşma bizi azadla. Elə at fikirləşmişəm ki, nə at? Elə səslənən kimi öz-özünə reklam olacaq. Deməli, bəy balası rent-a-car şirkəti. Bəy balası. İmkan ver bu saçqanın birini də mən yeyim də. Bu işi qurmaq üçün ya sənin özünün babat pulun olmalıdır, ya da atanın. Bilir? Həki, atamın biri sən. Atamın biri sən. Bırax pulu. Mən də işlədim də, burada nə var ki? Milyonlar qazan, milyonlar. Çingiz, deyirsən yəni pul bıraxsam, işlədə bilərsən o şirkəti? Nə işlətmirəm? Sən pul bırax, ay sağ ol. Maşınları bir-bir aldıq qapının ağzına. Düzdəyirsən. Mən də onları işlədim, milyonlar qazanım. Mikro, sən ged o nağılları öz atana danış. Gör, inanar, məndə pulsat yoxdur, məndən əlin öz. Bildin nə var? Ay, dedi ki, rəhmətə gedim, o nə atı? Bilmirəm. Bilmirəm, nə bilir, danışın. Son xətirinə dəydin. Maman qurban, ye başına dönərəm. Ay, ay, dedi, niyə elə deyirsən, İbara? Atası rəhmətə gedim, sən də... Mənim deyizdirib, birinci dəfədir. O işi gör, bu işi gör. Gündə bir şirkət açıq. Çingiz şirkət işlədən. Tək Çingizin qızımın xətrinə dəydin, bildin? Qızın xətrinə dəydin, sən mənim də xətrinə dəydin. Nazım, buramdadırlar. Yaxşı, buramdadırlar. Öz qohumlarım buramda olmaz. Deyərsin, sən ilə çıxartmışsan onları mənim çiynimə. Hazır deyil. Atam, mənim üstümə. Yaxşı da, Çingiz, yaxşı. Atılma, maman qurban, öz qırılmışlarını elə eləyir ki. Gördün də, maman? Maman onu dilə gördü. Sonra deyirlər ki, Çingiz işləmir. Çingizin işi gücü yoxdur. Çingiz bivecdir. Neynəsin Çingiz? Gördün? O, əziyyət çəkib. O boyda şirkət açır. Papa, bu boyda dəstək olub, 5-10 dənə maşın alıb atmır. Anan ölürüm hələ. Lazım deyil, bugündən sonra mənim özümə heç haqdırır, mən videosunu heç deyil, əlini süpəyə uzadım, oradan bir şey götürsəm, daha haram olsun. Yaxşı, özümüzə yaxşı, özümüzə. Nədir, nə olmuşdu ki, nədir ki, bax, nədir, nə olardı, 5-10 maat buldu da, mən də işlədim. Yaxşı, verəcəkdən, mama ölməyib ki, mama ölməyib ki. Gördün də, mama? Özəm, onda bu var dövlət, qabaqçalar var idi. Yox, yox idi, hardan da o? Çingizin bəynəsinin ayağının ruhsu deyil bu evə gəlir. Saxla, bəynəsinin ruhsusu. Onun ruhsusu. Nazı ilə gəldi. Nə olmuşdu ki? Mən gələndə bir dənə babasının kostümü var idi. Medalı da burasında. Nazı gələndən sonra kostümlərin də sayı artdı, şalvarların da. Düzdür, Nazı gələndən sonra bəni... Yox, bunun ayağı ilə, bunun ruhsusu ilə. Yox, mən gələndən də sonra biraz artdı da demiblər ki, onun ruhsu özündən qabaq gələr. Nə ruhsu, məndən qabaq mənə gəlmişdi ki, sonra mən gəldim. Sən iş doğuşdan elə dal qabaq gəlmişdin, qaldı bir ruhsu qıyan qarışıq gələsən. Danışdı mənə üçün. Tuzu dilə gətirəcəm, bir sakit dur, görək o bir nazı görsə fikirləşsin ki, nə eləyir? Buyurdan sonra bir daha dilim, bir dənə çöpəmə lazım deyil, süpəsdə əzadım, heç də yiyib yetirmə. Bir çöpü də, bir çöpü də deyib bütün evimizi talan elədim, bir vaza kazina qiyib, bunları mənə deyil, bir imkan verin, görüm, nə fikirləşirəm. Elə dur, görüm, hə, sən də çək qışdan. Thank you.
Bravo, bravo Vidadə müəllim, bravo. Səhər-səhəri mən bilmirəm, sağ ayaq üstə durmuşsan, sol ayaq üstə durmuşsan. Uşaq səndən nə istədi ki? Kömək istədi də, özgə adamdı. Çingiz o boyda bəy nəslindən imtina eləyib, gəlib sənin tərəfinə sığınır, deyir qaynatamdı, atamdı, böyüyümdü, bir kömək elə də. Nə olar ki? Nəzir, Çingiz nəslindən imtina eləməyib, nəsli Çingizdən imtina eləyib. Üz döndərib. Görmürsən, bunu adam hesab eləyib, heç xeyrə şərə çağıran da yoxdur. Yaxşı, yaxşı, sən də bir böyük-böyük dedin ha. Öz nəslindən olsaydı o sümbülü, o həqiqətin, o əri 10 dəfə gələndə bu qapıya, o dəqiqə gizlincə cibindən çıxardırsan, nəzakət elə bir görmür. Nəzakətin bu dəqiqə, burada da gözü var, burada da hər şeyi görür. Nə olacaqdı ki? Həqiq mənim... Özgəsidir, nə həqiq? Anam əvəzidir. Mən nəyəm bəs? Çingizə mən nə qədər şans verdim? Çingiz nə qədər şirkət açdın yenə qədər? Uşağımı da bizə eləyəm. Aynen. Yazıq uşaq qızım, boynum bükün qaldı. Yaxşı, nə yaxşı? Evet. Nə olacaq ki? Başını almırsan təzəsini, özünkini ver. Nə olacaq ki? Öz qohumların olsaydı, təzəsini alıb vermişdin. Travasın üstündə. Deyirsən yanı, bir şey çağır onunla. Sən bir kömək elə, niyə çıx? Kömək elə. Ağıllanıb ki. Qızının xətrində də Vidadə başına döydüm, qızının xətrində. Nazım, amma axırıncı dəfə. Eləmi? Qız atası. Ay Vidadə, deyirəm ki, bu... Mağazaları gəzdikcə, o saytın mağazalarını, insan yorulmur ki, ha baxırsan, ha alırsan, deyirsən, elə alım gətirimi. Halaldır, halaldır. Biri neftçilər metro stansiyasından çıxan kimi, biri inşaatçılar metrosundan çıxan kimi. Gör necə yaxşıdır, uşaqlar üçün də, valideynlər üçün də nə qədər sərfəlidir. Deyirəm, dəftərlərə görə də çox sağ olay, halaldır. Dəyməz, Nazır. Bu oyalın dəftərləri hamısı premium dəftərlər. Nəmi? Həm uşaqların gözlərdən ziyan eləmir, həm də belə kağızı, çox keyfiyyətli kağızı. Baba, əsas odur ki, vərəqin bu tərəfinə yazdırsan, o bir tərəfinə heç bir izzat keçmir. Ha, nə gözəldir, sən hələ mənim ən sevdiyim bu mətbəxtlə qoyuları qoyun. Ay, Vidadə, bu iqsiz mənim həyatım yoxdur da. Mətbəx bilirsən ki, hamısı onunla təchiz olunub. Halaldır, halaldır, bacım sevinəcək. Nə? Bacı? Bunları bacım üçün götürdün sən? Sən bacımı almamışam, mən öz bacımı almışam, bu bir. İkincisi də bacımı alanda nə olar, bu da üçüncüsünü də deyim, buyur. Bəsdə də illərin küsünüsüzü, nə demişdi ki, nişanlı vaxtında demişdi ki, kişinin pencərinin düyməsi bu tərəfdə olar. Hə, on bir düymə nədir ki, bacımla illərdir küsünüsən, buyur. Yaxşı, Nazlı, yaxşı, sən deyəm olsun. Qız atası. Maraqlı iş nə yoxdur? Sən ürəyimi nə istəyir, nəsə belə atışdırmalı nəsə olsaydı. Özdə şirin, ə? Şirin nəsə. Tuzlu da ola bilər. Amma nəsə. Bu günləri mamulyalı. Bizim ailəli. Şirin! Doxsuz! Ay, qız! Onun kaynaqları da olur, ə? Onda... Bacışka! Kaynaqları mənim. Bunlar premium tumları, dənələri iri-iri. Bax, bu da tuzludur. Özdə ki, bizim ailənin tumlarının həm tumları iri-iridir, həm də içində hədiyələr olur. Açın, baxın, hədiyə çıxacaq içindən. Mən həmçədən qüsədim. Bax, qüsədim. Sağ ol, əməliş. Deyirəm, bax, indi nə istəyirsən baxa bilərəm, ləzzətlə. Hara qoymuşam? Hara qoymuşam, həmə bunu? Həh, nə varsınız, qızlar? Kinaya baxırıq. Baxırıq, şeyləyirsiniz. Siz də görməmişsiniz, hə? Bir paket tum var idi, görməmişsiniz, hə? Ora qoymuşum, bəkə. Qiymət bəxə, bax. Gözümün içinə yaxşı bax. Öncə tapmırım, mənə deyil. Yox, demə, elə bildim, tapıb alacaq. Deyəm, mən bunu gizlədim yenə də nə olar, nə olmaz. Ofisayt mağazalar şəbəkəsinin baş sponsorluğu ilə Qız Atası serialı reklamlardan sonra davam edəcək. Ofisayt mağazalar şəbəkəsinin baş sponsorluğu ilə Qız Atası serialı reklamlardan sonra davam edir.
Əsəd ana, sənin bu variantların keçmir, ey Vidoşa. Vidoş da göz yaşına inanmır. İyi, gəlinlər. Nə olar, mən də apardım. Ayı bu kinodandı, nə olar bir daha da yalvarıram sənə, mənə kömək elə də. Heç olmasa öz maşınımı, nə olar, yalvarıram sənə, öz maşını, ikicə günlük və iki dərənlər cirni kliyətmə, itirməyim onları. Bax, ayaqqabları da təmizləmişəm, bax, gür kimidir, bax. Gül kimini görsən, bax. Ay, vidadır, nə olar, gör uşaq necə yalvarır. Bu boyda bak. Kişi yalvarır sənə, nə olar? Bax, altını da təmizləm, bax. Nəzəkət. Can. Başını veririm. Bak! Amma bir şey. Hə. O maşına bir şey olsa özündən küs. Olmaz, elə mi? Yox, olmaz. Bir mənə bir taksi çağırın, mən gedim. Hazırdır, taksi həyətdə, hazırdır, bayaqda səni gözləyir, bir daha atar. Fərasətlidir, maması qurban gör, necə fərasətlidir. Hədi, yaxşı. Razılaşdıq. Hə, atanı yola sar. Hədi, imkan bir əqqapı giyinin. Yaxşı, nə ver bura? Vidadi, heç deyiləməyək. Hədi, yaxşı, nə yaxşı? Bir ayağımda təmizləyək. Hədi, yaxşı, nə yaxşı? Danışdıqda danışdıq. Bax, də indi bax, ala. Hə, çıq qaldı orası, çıx. Özündən müğayyət ol. Hədi, yaxşı, yaxşı, çox görmürəm. Yekə adam tanımırsan, atan yaşında kişidirib gözləyirsən, maşından düşəsən, səhərə bura maysafona qulaq asıb diskətəyə qaçmırsan. Nə buyur? Maşını təhlil ver Çingizə. Mən başa düşmədim, Çingiz. Papilya məni işdən çıxartdı. Əzin danışarsan Papilya ilə, nə var? Papilya! Papilya! Bir dəqiqə deyən. Qapını bağla, qolum qorşu gözü ayıbdır. Bir dəqiqə deyən. Nə çumursan nəzakətin üstünə, hə? Nə olub axı? Dünyanın axırıdır. Bir ağızdan çıxan sözü qulağın eşitsin də. Alik, aç qulağını yaxşı-yaxşı eşit. Mən otoya qatardan gedən deyiləm, biləsən. Gedən deyiləm. Götürməyəcəm. Mənim qabağımda birincisi şərt qoymayı sən. O boyda Brejnevdən Stalin qatarda gedib gəlirdi. İndi bu qatarı bəyənmir. Xalxın toyudur, üzə pis niyabətli evi gətirmə. Çox mübarək, toydan bizə nə? Alik, bax, sənə deyirəm. Sən bu opşi qatarla, opşi vagonla Stalinin qatarını bir tutma, ya mənim üçün. Getmirəm mən. Mən toya qatarla gedə bilmərəm. Bir dəqiqə dayan. Sən deyəsən pul görmüsən. Sən deyəsən bir bağlaca, aylıqda pul görmüsən. Onu sən plaskartda vagonlara dağıtmasın, mənə xərclətməsin, ona əl çəkən deyilsən. Aylıq, sənin pulun olmasaydı, mən çoxdan susardım, ağzımı da açmasın. Sənə kilolarla eləmə, qızıl daşırsan üstündə. Əzdum pullar, eləmə. Boğazındakı sepin bir halqasını satsan, qatar nədir? Samolyotla mənə apararsan, ey? Amma eləmirsən, niyə simişsən ona görə? Çıxmalısın axırıma. Çıxmalısınız axırıma, deyən ay qız, məndən qabağa getmə. Gör, nə deyirəm? Qoy, mən qabağda getmişim, gəl. Elə ki, atoğun evinə çatdın, ha? Səsimi atırsan başıma ki, aylıq pisdir. Bilərəkdən elə edirsən sən, bilərəkdən. Aylıq, var idi də, gül kimi maşınımız var idi. Sən bizim maşını niyə satırdın ki, indi bab elə möhtac olaq qatarlara? Sabirşa, maşın başdan ayağa qədər rasxuddur. Sən niyə başa düşmürsən? Ay qız, bunun benzini, bunun yağı, bunun təkərlərinin yiyilməsi, naqlatqalarının dəyişilməsi. Elə bir o da olmasın. Maşınla yola çıxandı, heç olmasa sən yol üstü saxlayıb kafedə bir stəkən çay içməlisən ya, yox. Əlbəttə, yox. Gələk deyib, indidən qoyursan boynuma. Amma qatar elədir ki, başıma attın, yattın, bir də ayılırsan ki, səhərdir. Yaxşı, mən onda biletləri dəyişərəm. Plaskartla gedərik. Plaskart nədir ki?
Plaskart odur ki, elə qatar kimidir də, qatardır da, qapısı yoxdur, keçən gedən görür səni. Mən yatacağım, hamı da mənə baxacaq. Yaxşı da uzatma da sən Allah. Salam Zəhmət. Salam. Salam içində. Deyirəm, eğilsinlər. Tamam, qatarmıyorum. Geçmeyeceğim ben. Geç görüm, geç içeri görüm, geç. Sıkıştırın ben sen. Geçer ben bu ayağına gelemem. Necəsin? Çar ayakkabılarımı rahat rahat soyun ayakkabılarımı. Boş ver. Başımı oyun açır mısın? Boş ver. Başımı oyun açır. Keçey, keçey bacanak. Boş ver. Hala. Ben de senin günündeyim. Sen Allah. Keç, keç o tarafı. Ne bari de deyirsen Allah. Diyeceğim, diyeceğim. Sen git. Maman qurban, az belə elə görüm sənə nə olub belə qaş qabağın yerinə gedir. Özdə, bu vaxt sən niyə evdəsən, saat gör neçədir, sən işdə olmalısın, neynirsən, nə olub ay qala? Hə? Mamula, hə? Papulya Balaşqanın maşınını əlindən alın. Hə? Mən də işə getmirəm ki, Balaşqanın əmrini yazdırmağa adam tapmasın da, Balaşqanın işdə qalsın. Deyirəm, o ərindən ikiz elə bir ağıldasız. Ah, sənin ərvin işdə qalıb qalmaması sənin o yazacağın bir parça kağızdan asılı deyil. Axşam nəzakətin vidadinin qulağına pıçıldasın. O nə ki pıçıldayacaq, ha? Hər şey ondan asılıdır. Az, pul alanda maaş vaxtı. Birinci qaçırsan, səhər 7-dən kəsirsən, heç aton gəlməmiş işə. Eləmə, yaxşı, sən mamaya qulaq as. Tut bir paqrabalın ucundan, o bibilərin kimi, bibilərin də deyir ki, nəzakət yəqin, vidadinin evində keftədir, keftədə demir ki, o şəhərin o mənəm-mənəm, o xod gedən hakimləri kimi, min dənə, min dənə, onlar elə mənim yanımda heç nədə, az mən gündə neçə dənə şikayətə baxıram, bir şikayət də bu, tut görüm. Nazı ölməyib hələ, sənin ərvi, səni işdən çıxardan olsun, bildiyin nə var? Görüş, ato, ilə axşam mən deyim, sən də bax. Düzəldi, dur, sən, aman qurban, özdə hər sözə söz eləmə. Yeri, geyim, işə git, yaxşı qızım. Az, düzəldi, nurdum. Görüş, partlayıram, ehirsimlə. Bacanı sənə bir dən qəşək qoyu görəsin, gözlə. Əsəbləşmə, əsəbləşmə. Azı sənə qoyuluq eləyəcək, yəqin ki, nə qızım? İstəmirəm heç nə. Geç öldə sizim sənin üçün. O ki, sənin sözünə baxmadı, maşını satdı ya. Yaxşı edirsən. Nə edirsən, ona yaxşı edirsən. Bax. Boşanmıyor mu? Satdı maşını. İndi səni kəndə götürüb piyada aparacaq. Nə olacaq? Kənddən baxacaq ki, Alex səbləni piyada gətirib. Zəng vuracaqlar o bibiləri, bibilər. Zəng vuracaqlar mamaya deyəcəklər ki, nə oldu? Hanı bunların maşını? Nə şu piyada gəliblər bunlar? Bir sənə deyəcəklər. Deyəcəklər o kənddə onu 07-si olan oğlan istəyirdi ya. Vermədiniz ki 07-dir. Hanı heç Alekin bir 07-si də yoxdur ki, ayağından gəliblər, qatardan gəliblər. İstəyirsən bu sözləri desinlər? Ay Təhminə, sən məni başa düşmürsən. Məni yandırıb tökən bu deyil. Nə istəyirlər desinlər? Ay qız, mən bir səniyə yanıb tökdürəm. Bax, bu boyda yol gedirik də. Mən o yolda bir dənə də olsun şəkil çəkdirib İnstagrama paylaşa bilməyəcəm. Niyə? Necə gedim qatarı sürən sürücüyə deyim ki, bir dənə zəhmət olmasa saxlayın. Mən burada düşüb selfie çəkdirib İnstagrama paylaşmalıyam. Deməli, nə edəcəm? Şəkil paylaşmayacam. Bax, mən ona görə partlayıram. Niyə sənin? Ağlın yoxdur, maşın yoxdur, yoxdur da. Qatarına niyə gedirsən? Rentkardan çox rentkar. Düşdürsən. Salam, Məliş. Ayıbdır, ayıbdır. Uşaq olarsan, sən uşaq olarsan. Ayıb, söhbət... Yoruşa görə də öyle, bir dost bilicam, bir dost nəyə lazımdır bu söhbətdə? Əsas odur ki, gedəcəksən toya deyəcəklə, gör kim gəlib, Ali, kimin bacanağıdır? Rentekarın müdürü bəynəsinə olan Çinanın, nəylə gəlib, qatarı, ala öz maşını yoxdur bunu. Sənə bilsən toya öz maşından getmənələ. Bir təhər baxırlar. Yox, onu demirəm. Deyirəm, mən sənin rentekarından maşını götürməyimə götürüm, Amma Çina, bunun o biri tərəfi də var axı. Hamısı tərəfi? Bunun kirayə haqqısı var, var. Var. Bunun benzini var, var. Hazır gün kimi. 6 mat verib 2 nəfərə qatarla gedirdik də məni yoldan elədin. Ay, yatonu. Sən detişkə sən, detişkə. Sən Çina tanımırsan ki, Çina hər şey hesablayıb. Çinlə sənə bir dənə ürək istəyən yəkə cibdən verəcək. Yaxşı! Gedəcəksən ora. Aha. Sədən kimi görəcəklər ki, bir dənə belə
formalı maşın sənə maşındır. Həmən gəlin maşını. Hoppa! Gəlin maşını ki bəzədilər. Gəlinlə bəy otudur. Sürür sənə deyirsən ki, ayda, benzinim qutardı. Davay zapravkaya. Girən kimi bəyə deyirsən ki, polnu bak, sənə toyundur. Bəyəki toyda axı. Polnu bak doldur, qaqaş. Deyəcək, deyəndə sonra bu... Gəlin evinə girəndə maşına şirinlik qoymurlar ki, bu uğurlu olsun, sayalı olsun, belə 5 manatdan, 10 manatdan, 100 manatdan, hələ çaxçığın da olacaq. Rentə karın da pulunu çıxardacaq sən də. Yaxşı. Evdir. Allah, Allah, daldı, Allah. Mən bu konfetləri öyrənim. Olacaq. Maşından mən alıb mən işdən çıxartmışam, mən də qaça-qaça gəlmişəm, papulya. Mən də fikirləşirdim ki, sən pensiyaya çıxandan sonra mən sənin yerinə müdür keçəcəm. Bu səni aşağıda parkovşik kimi qoyacam, işləyəcəksən. Evdə darıxmayacam deyə. Gör mən sənin haqqında nələr fikirləşirəm, papulya. Sənin mənə elədiklərimə bax. Parkovşik. Bir dəqiqə dayan. Mən o vəzifəni sənin haqqında fikirləşirdim, papulya. Bir dəqiqə dayan. Mən səni işdən çıxardıb eləməmişəm. Çingiz təzə şirkət açıb, dəstək üçün 3-4 günlük maşını vermişəm ona. Bunu belə deyə, Fafili, mən bilim də, mən nə bilim, axı gəl. Yaxşı. Fafili, Fafili, işdən çıxmamışam mən indi. Yox, gör nə deyirəm. Fafili. Düş aşağı, asistin A4 kağızlarına yüklə maşınlara göndər mağazalarınıza. Başda, Fafili, başqa neyini, Fafili? Heç nə, geri. Sağ ol, Fafili, deyəm, deyəm. Çəkilə ana. Yaxşı, Fafili, yaxşı. Yükləyib göndərdim bu dəqiqə. Parkovşik. Şinin oğlu mənə vəzifə tapıb. İş tapıb mənə. Ekillər bunlar ev eşi gəlsə eləmişəm, mənə qoyduqlar hörmətə bax. Mən də deyirəm, nə fikirləşir mənim haqqımda. Bax, Məqiş, dediklərim yadımdadır, hamısı yadımda qalır. Necə demişəm, deyilə bir elə deyirsən. Sən birdən çarşırsan, başqa sözlər edirsən, diqqət ol. İşarəmi gözlə, işarə ilə edin başlayın, kişi. Səndə ki, bir addımda dala qoydun sana. Sözlüyün üstündən dur, diqqəmi gözlə. Sən Birşah! Nə oldu birdən-birə dükkəndə salmış? Atır, atır. İstəmirəm, yol istəyir. Sən Birşah, hazırlar çıxırıq rayona. Ay, mən bacışqam rayona qatarından getməyəcək. Azey, bura bax. Sən get o zakonlarını ərvin evində qoy. Bildiyin nə var, nə yox. Bizim ailədə kişi deyən olur. Alik, mən rayona, toya qatarla getməyəcəm. Qatar gəlir uzaqdan. Çük, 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 çük. Getməyəcəm, Alik. Ay qız, oxuyuram da. Müsibət səni, səni. Heç mən qıyaram ki, sən qatarda nehrə kimi çalxalanda gedəsən. Mən səni maşınla aparacaqam. Çingiz bizim üçün maşın tutub. Bəs necə? Hazırlaş, çıxırıq. Sən əyin başımı giyin, papatalarımı yıx. Mən də gedim qatarın biletlərini qaytarıb gəlirəm. Sağ ol, Alik, hal oldu sən. Belə bizi istəməyən qatar yolu getsin. Oğuz işlədin. Yaradı sənin planların, gedim yığın çamadanıma gedirəm. Selfi çəkərsən, doyunca yolu. Gedim beşimi yığın. Əstəyə görüb biz. Hə, gəldin mi, dadə? Gəl sənə bir pomidor yumurta bişirim. Ye, get kişinin dalıcı. Yox, Nazı. Yay pomidoru çıxmamış. Mən pomidor yumurta yemirəm. Elə sənə əsil yay pomidorlarla danışıram. Doğrudan, gətir görüm. Bax, acılısı var, bizim süfrən sosları, pomidor sosları, ədviyyatlısı var. Canım sənə desin, belə qarışıq, yəni həm ədviyyatlı, həm acılı, hamısı içində. Mən sənə bir şey deyim ki, bax, fəslindən asılı olmayaraq, bizim süfrənin, bax, bu pomidor soslarını yeyəndə insan cana gəlir. Elə bilirsən, elə
sel belə yay fəslidir. Yaydan elə hazırlayırlar da, qəşək-qəşək qablaşdırırlar ki, biz dadaq. Nazı, bizim süfrənin bu acılı, əziyyətli, qarışıq sosundan bir yaxşı pomidor yumurta hazırla yeyim. Bu dəqiqə. Nətərdir, vidadi? Bəh, bəh, bəh. Ay, sağ, bəh, bəh. Nazı, bax bu, yayda bacım gildə çöl ocağında pişən pomidor yedik, ha, bax, onun da adını verir, çox maraqlıdır. Yedik, yox, yedin. Yaxş, onu da yeməm, sənin deyil, çox tatlıdır. Offsite mağazalar şəbəkəsinin baş sponsorluğu ilə Qız Atası serialı reklamlardan sonra davam edəcək. Offsite mağazalar şəbəkəsinin baş sponsorluğu ilə Qız Atası serialı reklamlardan sonra davam edir. Kim bunları mənə çalaq elədi, kim? Ara yerdə mənim 2-3 maatım getdi. İndi biletləri qaytaranda 100 var çıxacaqlar mənim canımdan, 1000%. Toy rəskotdur da. Hara, deyən da, müsibətin üçün o. Pul verib maşını kirayə götürmüşəm. Deyən görün. Elə də, elə sən. Hara gəlirsən? Kəm mənim şirkətimin krallarını bilmirsən. Ay, bu, hara? Bəli, bilmirsən. Mənim şirkətimin belə... Gəl, keç o tələbə gəlim. Ay, yanaşsın. Ay, sağ ol. Gəl, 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 təhlükəsizlik kəməndir, bax. Bağlamasan. Mən qorxuram, sən tez elə. Tut gönü, tut. Bağlamasan, bağlamasan. Dart, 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 dart. Məni belə. Dart, bırax burda. Gəlmiş. Ağzıma keçir, ağzıma keçir. Gəl, bunu salar açar. Sal, gəl. Sal, sal, sal. İndi o... Deyən, eləm. Sən niyə dur, dur özü baxa bura? Əşi, olmaz, mənim şirkətimin qanunu var. Bu maşına bir dənə ciz düşsə, nəzakət mənim özümü cızıq-cızıq elədi. Bir dənə attın ya oradan. Attın. Deyən. Hə, nə oldu? Tez al. Dıdadır. Getdik. Yavaş. Yavaş ol. Yavaş ol. Yavaş ol. Dur sən dur. Yavaş ol. Hoş geliyorsunuz Ebru Hanım. Ne zahmet canım. Sizin uçağınız havalimanına iner inmez ilk karşınıza çıkan ben olacağım. Bekliyorum sizi. Evet, evet. Səbuhi. Papile, demeli gittim offsite'ın bütün mağazalarını malımızı gördüm. He, yaxşı. Səbuhi, Türkiye'den benim iş ortağım gelir Ebru Hanım. Gidek Çingiz'den maşını alak, Ebru Hanım'ı karşılayak. Bildiğin? Papil, Ebru hanım nədir? Sən o gün evdə demədin ki, mənim bu iş ortağımın adı Elbrus bəydir. Papilər bundan xəbər var, Papil ya. Hə, nəzakətin yanında desəm ki, iş ortağımın adı Ebru hanımdır, başına mincür fikir gələcək. Tezlə gedək maşını götürək, Ebru hanımı qarşılayaq, aparaq yeni açılmış ofisayt mağazalarımıza. Əvvəl neftçilərə, sonra da inşaatçılara. Tezlə görün. Papil ya, fisədə mən qayıtdım da işə, təsdiqləndim də. Hə, sən işləsən də elə, səni kim çıxartmışdı işlə, tezlə görün. Evet. Yaxşı düş qabağıma görün. Tez be görün. Lazım mıydı bu mənə Alek? Lazım mıydı? Apardın gül kimi başını, vurdun gönlə günə qoydun. İndi mən nəzakət atayla, vidadi anaya nə deyəcəm? Mən yazıq canım,
Mən bədbaxt, mən qara gün. Çinəm, mən iş maşını vurmuşam. Qurban səni, mən acaq qaza basırdım da, rolu sən o yan bu yana çevirirdin. Elə olmadı. Bəlkə deyəsən, sən maşında yox idin, hə? Mənə alim yox. Bu nəyəsən bəlkə mənim üçün? Bax, əsas qazdı, qaza basmışsan, mən nəsən rolu saxlayım? Qaza basdın, getdin, gör ki, maşını vurdun, gör nə qına qoydun bu maşını. Bura bax, mən eşitə bilmirəm, aparsan bu maşını, o çantada var ha. Oradan xərcləyirsən, maşın qabağını gül kimi düzəldirsən, elə bir niçiva niyə bular? Bildiyin, içində olmamış kimi gətirsən maşını bura. Hə, mənə nə var ha? Mən red karın müdürüyəm, vermişsən maşını, sən də gedib öz bazanağından maşını vurmuşsan, qıdar et, ayacaq! Bildiyin, Çinan, sən mənim canımı dinlə, mən eləmişəm. Qorxma, yanmışam arxada. Dinim çıxar. Nə olacaq? Heç nə. Yox, getmir, səbirsə. Getmir idi. Maşın. Nə maşın? Nə oldu maşında? Heç nə, maşın üçün olmayıb. Nə? Heç nə, maşın bir balaca. Əsir efəcə. Yox, yox, yox. Çısılıb, nədaska çısılıb. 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 Məndən asılı olmadı. Hə. Heç nə, bebəm. Nəska, yüngülvəli bir balaca toxunub. Hara toxunub? Bilmirəm, birdən oldu, özümdən asılı olmadı Nəska. Çızılıb deyirsən, hə? Yüngülvəli, yüngülvəli Nəska. Elə bil, bundan sonra qabağını kəs, at. Təzə qabağı qoy. Ay, elə yıxılsın, hani dərdəni qabağını kəs, at. Nə qabaq? Sən nə danışırsan? Qabaq, nədir? Olanı deyirəm, Nəska, məndən asılı olmadı. Ay, mən başımı nə açım sənə? Nə danışır, as? Mənə, Papule, gəl. Sağ ol, mən işə qaytardım, sən. Sağ ol. Çingiz, sən niyə maşının üstünü örtürsən? Şeyə görə, qoruyuram da maşını da tozdan, yağışdan, günəş şüalarından, meteordan, zaddan ki, qırılıb eləməsin. Əmanət dax, ona görə qoruyuram. Çingiz, sən heç nəyə qorumağa ehtiyac yoxdur. Sən açarlar ver. Papulənin iş ortağı Türkiyədən gəlir, gedir aeroportunu qarşıya. Xoş gəlin, səfa gətirib. Açarı ver, açarı ver. Qırqa rahat olun, gətir səni. Hava açarı. Mümkün deyil, bu ilə mümkün deyil. Bu ilə gedə bilməyəcəksiniz. Niyə? Çünki bu gələk evakuator üstündə getsin ona görə. Evakuator nədir, hə? Yoxsa maşına nəsə eləmişsə, yo, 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 narahat olmayın, narahat olmayın, ona görə yox, açarları nəzakət ata götürüb ona görə. Bəli. Hə, nə olur, gedim açarı götürüm, gəlim. Səboy, sən maşına bax, gəlin. Hamınız gəldi olursunuz. Şah oynayır bunlar. Şah oynayır bunlar. Maşının açarını ver, Türkiyədən iş ortağım gəlir. Gedib onu qarışmıyor. Əzik, əzik. Nə əzik, əzik nədir? Şey, kostümü, buna baxayım. Kostümü bütün əzik əzikdir. Əzik əzik. Mən səni belə fitdə hara göndərim? Türkiyədən gəlirlər. Az, atozun kostümünü dəyişin, dəyişin. Babuna. Hə? Axı, babuna, kostümü əzik deyil. Az, sənin gözüm... Sənin gözün kördür, görmürsən, əzi yüzüktür. Belə vidə hara gedirsən, hə? Adın var, sanın var, get təzə kostümovu giyin, gəl. Hə, yerin. Yaş, gülüm. Hə, giyin, elə. Ay, sağ ol. Elə. Gülüm, dəyişim, gülüm. Dəyiş, gəl. O, sənin başı qarabdan. Hə, bana bir adam göz qaşı edirəm sənə ki, adam bilməz. Sən də mənə... Bildi. Bura gəldir. Çingiz, sənə görə mən vidadiyə yalvardım. Göz yaşı tökdüm, gözün yaşı qurusun, Çingiz, yaşı. Çingiz, tülkü bıx, mən 35 ildir ki, 35 ildir o kişi ilə evliyəm. Mənə hələ bir dəfə söz deməmişdi. Amma sən mənim qızımı alandan, mən hər gün sənə görə dallaq işidirəm, dallaq. Gündür, elə, elə, çıx.
Get ne diyorsun de? Mene söz gelmesin. Eşittin Çingiz. Eşittin, eşittin, eşitme kabiliyetinden olasın seni Çingiz. Bari git taz. Ne bu? Pincen əziz ad yox təməlli başlıqdır. Yaxşı kəsbim elə bunu. Gəlmək olar bir daha. Gəl. Bir daha da tən. Yalvarıram da ola. Başımı əlimdən almayın da yalvarıram sizə. Təzə iş qurmuşam. Yaxşı kliyent tapmışam. Əvvəlcədən də ondan bey almışam. İndi mən ona başını verməsəm, məni maşeyni kimi tanıyacaq. Deməli onlar səni hələ yaxşı tanımırlar da. Çiğiz, mənim vacib görüşüm var. Oran mütləq maşınla getməli. Demirsən, pul almışsan. Nə qədər almışsan? Nə qədər? Hə. Bax, verək ki, bu mənim şirkətimin sirridir, amma sənə açaram. Hə. Çıxaq ki, 300 manat. Ay, sağ ol. Baba. Hala. Çiniz. Hala bax, bu 500 manatı cəmaatın pulun artılaması ilə qaytar. Oldu. Elə bil ki, maşını kiraya mən götürürüm. Bəli, bəli. Qurbandır, qurbandır. Mən əslində pul götürməzdim, amma maaş məsələsinə qədər götürürəm. Nə bax, maşın lazım oldu. Qəşəksə, zənginsiz, rentekar, bəy balası hazır. Açar, hanı açar. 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 Bu aşkım dedi ki, maşını vurup əziblər. Çingiz. Nə Çingiz? Kim əzib var? Maşını vurur əzib, sən Çingiz. Kim əzib çək maşını? Hələ mənlə də pul alır, sən Çingiz. Maşını vurur əzib, çıxırım, çıxırım əzib. Nəzəkət. Nəzəkət. Hə, ay Vidal, nə olur? Sənə dedim ki, o mikroba maşın verməyək, maşının başına oyun açacaq. Gəl gör, indi mənim təptəzə maşınımı nə görə qoyur? Neyiniyib ki, maşın altta qalsın, o neyiniyib, nə var bu? Hələ bir ağırsız-ağırsız 500 manatda məndən öz maşınım üçün kirayə pul alır. Vidal üçün bizim də qatar olan biletlərimizi götürüm, çıxım arada. Aradan çıxırıb, Səbuhi. Tez elə bir taksi saxlat, gedək vağzala. Çingiz mənim maşınımı nə cür əzibsə, mən də onu o cür əzəcəm. Tez elə... İki dənə delfin çıxacaq belə. Quyruğu çıxacaq. Bax belə. Ay, bir dəfə, bir şey yox, quyruğu. Bütün yol boyu məni sən gilinç eləmişsən. Bütün yol boyu. Nə gülürsən, mamam sənə? Mamam qurban, bir başı qaldır, belə-elə görür. Sala, birə getdi. Bizim ailədə kişi deyən olur. Uyda! Yox, əlimi qoracaq, gəl. Bizim ailədə kişi deyən olur, oradan gəlirik. Alik, bu sənə var, mən qatarla toya getməyəcəm. Qatar gəlir uzaqdan, çıq, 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 çıq! Maşın, maşın. Nə maşın əşin ya? Niyə güldür sən? Bu güldü birinci. İndi elə qüs, qüs ki, mənə bir kəlmə söz deməsin. Office Site Mağazalar şəbəkəsinin baş sponsorluğu ilə Qız Atası serialı bitdi.